Bismillahirrahmanirrahim. Elhamdülillahi rəbbil aləmin. Vəssalatu vəssalamu alə rasulina Muhamməd və alə alihi və səhbihi əcməin. Əmma ba'd. Qardaş bir sual ünvanlayıb ki, yəni məsəl namaz qılmayan kəsin oruç tutması ona fayda verəcəkmi? Bu sualın cavabında mən belə demək istəyirəm ki, o Kardeşlerimiz ki, o insanlar ki, namaz kılmıyorlar. Lakin Ramazan ayında oruz tuturlar. Hmm. Koy o kardeşler Allah'tan korksunlar. Çünkü namaz bu dinin direğidir. Yani ey namaz kılmayan kardeşim. Hansı ki sən Ramazan ayında oruz tutursan. Və bu oruz tutmaqda sənin qəsdin nədir? Allahın razılığını, Allahın sevgisini qazanmaq, Allah'a yaxınlaşmaq. Bu çox gözəldir. Hansı ki bu əməlin də dəlildir ki, sən Allahın dininə hörmət edirsən, Allahı sevirsən. Ona yaxınlaşmaq istəyirsən və razılığını qazanmaq istəyirsən. Gözəldir. Lakin bil ki, Bu dinin dirəyi var. O da namazdır. Namaz bu dinin dirəyidir. Yəni təsəvvür edin ki, bir çadır hansı ki, o çadırın ortasında bir dirək olur. O çadır o dirəyin üzərində qurulur. O dirəyi qoruyub sax, o çadırı qoruyub saxlayan o dirəy idi. O dirək oradan götürülsə, çadır nə olar? Yıxılır. Aşar, dağlar dirəyi olmayan çadırın halı budur. Və namaz da bu dinin dirəyi idi. Yəni namazı olmayanın dini. Bax bu vəziyyətdədir. Həmçinin namaz Allahın əmirləri içərisində şahadətdən sonra ən vacib olan əmirdir. Həmçinin namaz Qiyamət günü quldan ən birinci soruşulacaq əməldir. Necə ki peyğəmbərimiz Məhəmməd sallallahu alayhi və sallam bir kəlamında, hədisində buyurur ki, qiyamət günü qulun ən birinci soruşulacağı əməl namaz olacaq və ondan sonraki əməllər ona görə, yəni dəyər qazanacaq. Ona görə bu məsələdə diqqətli ol. Necə ki Qiyamət günü Cəhənnəm əhlindən soruşulanda ki Sizi Cəhənnəm oduna nə saldı? Nə səbəb oldu ki siz Cəhənnəmə girdiniz? Onlar cavab verəcəklər ki, "Əlmə nə kumminən musallin. Biz namaz qılanlardan deyildik." Ən birinci cavabları bu olacaq. Yəni onların namazı tərk etmələri, namaza yaxın durmamaları onların cəhənnəmə girmələrinə bir səbəb olub. Və ona görə ey oruç tutan qardaşım, hansı ki sən namaz qılmırsan, çalış Allahın dinində möhkəm ol. Allahın dini qarşısında, Allahın önündə məsuliyyətli bil. Və Allahın önündə əyilməkdən çəkinmə. Çünki qulun Rəbbi önündə əyilməsi, səcdəyə qapanması, qulun Rəbbi önündə alçalması qul üçün şərəfdir və bundan böyük şərəf yoxdur. Çünki sən hər hansı bir məxluqun yox. Səni yaradan, yoxdan var edən Sənə görən göz, eşidən qulaq, danışan dil, yeriyən ayaq, tutan əl, döyünən ürək, düşünən beyin verən səni insan edən. Rəbbinin önündə əyilirsən və bu qul üçün şərəfdir. Özünü bu şərəfdən məhrum etmə. Və lakin suala gəldiyi də ki, belə qardaşların Bələ insanların oruçları, namaz qılmadıkları halda qəbul olunurmu? Cavab budur ki, yəni biz qul ilə Rəbbi arasında olan şeylərə qarışmırıq. Və biz dua edirik ki, Allah subhanahu və taala onların bu ibadətlərini də, oruçlarını da qəbul etsin. Və həmçinin dua edirik ki, onların bu tutduqları oruçlar onların ibadətə başlamalarına, namaz qılmalarına bir vəsilə səbəb olsun. Çünki nə çox qardaşlar var ibadət edən, bu gün hal-hazırda namaz qılan. Onları namaza gətirib çıxaran səbəblərdən birisi də oruc olub. Yəni bir neçə il Ramazanda oruç tutublar, tutublar və bu ibadətlərinə görə Allah onların qəlblərini namaza açıp dinə açıb və onların tutduqları orucları hidayətlərinə və namaz qılmalarına səbəb olub. Və doğrusuna Allah bilir. Ve sallallahu alayhi və alihi.